Nuriye Pənahova illərdə Şamaxının Zarat Xeybəri kəndində yaşayır. Kənddən rayonun mərkəzinə getmək üçün 40-50 manatından keçməlisən. Nuriye xanımın bir tək oğlu var, indi isə əsgərlikdədir. Nuriye xanım cəmi 144 manat maaş alır. Azərişıq Asıq Səhmdar Cəmiyyəti isə onu 300 manat cərməlib. Onun problemi isə tək bununla bitmir. İşlədiyi məktəbdə hüquqları da pozulub. O kənddə illərdir başqa bir kənd sakininin evində qalır. Ona da ev demək olarsa 15-20 kvadrat metr sahəsi olan bu tikili bərbat vəziyyətdədir. O aidiyyatı qurumlardan kömək istəyir. Problem budur ki, mən məktəbdə işləyirəm və bu vəziyyətimi, şəraitimi gördünüz. Kənd direktoru, yəni məktəbimizin direktoru bilə-bilə mənim maaşımı yarmaqlad elədi. Səbəb güya ondan idi ki, uşaq azlığı idi. Uşaq azlığına görə yarmaqlada düşürdü. Amma əvvəl digər xanımı, yəni mənim həmkarımı deyirdi ki, çıxılacaq. Sonra elə oldu ki, mənə apardılar aşağıya, söz verdilər ki, yəni sənin maaşına dəymir. Amma mənə dedilər ki, qol çək, yəni ərzəyə qol çək. Mən ərzəyə qol çəkmədim özü. Oxudum, geç ki, mən ona maaşımdan vermişdim. Mənim vəziyyətim çox çətindir. Yəni, digər gəlirim olsaydı əgər, yəni bu addımı ata bilərdim. Elə oldu ki, bunlar söz verdi ki, heç qara qəpiyə də dəymərik, belə filan. Bir aydan sonra keçdi, getdim, dedim ki, bəs belənin içində də dediyiz, and istəyiz. Dedi, o yolu sən, get. Getdim, müraciət elədim haralara, icra başçısına müraciət elədim, deputata müraciət elədim, tamam xanıma. Hamısına mən belə təhsil şöbəsinə müraciət elədim. Birbaşa cənab prezidentimizə ərzə yazdım, yəni onlar gedib çıxmayıb, çox güman ki. Ki, bu işdən xəbəri yoxdur, belə deyək. Devlətimizin məmurları çox belə, netər deyim, belə çarlıq kimi baxırlar. 5 ildir işləyirəm, 5 ildən də artıqdır, 2013-də. Nə qədər maaş alırız? Maaşım əvvəl elə bil ki, bütüaklat 290 manat idi, bütüaklat. Sonra onu yarmaqlat elədilər. Yarmaqlat da 144 manatdır, beləcə. Yəni, mən çox müraciət elədim ki, olmasın. Amma söz verdilər ki, yəni, buradan hamısı qadındır, qız uşaqlar, üzr istəyirəm dönə-dönə. Dedilər ki, ərə gedən olacaq. Ərə gedəndən sonra 200 aklad olacaq. Və bundan istifadə elədi. Allah bu sözü eşitdi deyə belə. Gəldi bir xanımımız ərə getdi, köçdü yəni. Köçdü. Gətirdi, onun qardaşını qoydu. Deyirəm, niyə? Deyir, batısı dedi ki, qardaşım işləsin. İndi mənim orta təhsilliyəm, yəni mənim savadım yoxdur, deyim belə ki, bəlkə elə olur, işçi deyə bilər ki, mənim qardaşım işləməlidir. Mən gedirəm, mənim qardaşım eləməlidir. 7 uşağa əyərsə, bir də əsgər anası çoxluq eləyirdisə, nə bilim, bəlkə qanun budur. Amma mən cənab prezidentimizə deyirəm ki, bir əsgər anası kimi xahiş edirəm ki, yəni qoyduğu bu yolları bir əsgər anası üçün sıxıntı yaratmaz. Bunu devlətimizin məmurları bu sıxıntını yaradır. Əlbəttə ki, bizim kənd sovetinin mavinin də xəbəri var bundan və dəfələrlə də demişəm. İşıqdan dedim ki, mənim şəraitimi bilirsən. Uşaq burada olanda gedirdi bu yaylaq yerlərindən belə deyirlər, gərmə gətirib yandırırdıq. Uşaq əsgərliyə gedəndən sonra imkanım olmadı, düzdür. Mən xəttdən kənar işıq çəkmişdim, tək mən yox. Belə deyək ki, hamısı çəkdi. Mən dedim ki, yəni devlət məmuru çəkəndən sonra mənə də heç nə olmaz. Dəfələrlə, 3 dəfə tutdular. Orada aldı satqı oldu. Dedim, yəqin ki, mənə də dəyməzlər, toxunmazlar. Ona görə o ürəklə mən xətti kənar xət qoşdum. Yəni, imkansız dərəcəsinə düşdüm. Kənar xətti qoşdum. Və getdim, dedim ki, mənə də silində. Dedilər, mümkündür, sən aklada düşmüsən, sök qutardı. Nə qədər müraciətimi də elədim. Nə qədər icarım elədilər? 300 manat. 300 manat gördüyünüz kimi xaladenikim yox, turqam yox, yercəsi ütüm yox. Belə deyir ki, şoçkuda kəsərəm, sən 30 köpü yazırsan, düzü valla açığı deyirəm ki, şoçkun üstünü yazsam da belə deyəcələr, ver. Nətər ki, gəlib deyirlər ki, cələməni ver. Mən qorxudan şoçkuda yandırmıram. Və
belə qaranlıqda görürsən ki, axşam düşür. Evdə tənha, belə sinə çətin vəziyyətdə yaşayıram. Nuriyyə xanım, oğunuz əskərliklərə tək qalmış, necə dolanırsınız? Belə çətinliklə, yenə şükür Allahın birliyinə, amma çox çətinliklə. Mən o 140 manatla həmin kredit ödəyirəm, kreditim var. Üzür istəyirəm, evladım məktəbdə oxuyurdu, onun üçün dərslər lazımatsız adı aldım. Yəni, tək mənim himayəmdə idi. Biraz dərmanı zadı, özüm, həmçinin özümün müalicəsi var idi. O səbəbə görə dəhfələrlə, dəhfələrlə, həmçinin uşaq hərbiyə gedəndən sonra o davam elədi. Gedib götürürdüm, gedirdim hərbiyə. Yəni, uşağımı görməyə, üzür istəyirəm, uşağımı görməyə gedirdim. Yenə də deyirəm ki, bizim devlət başçımıza, mən devlətimizlə fəxr eləyirəm. Amma devlətimizin hamısı yox, hamısı. Hər məmurlarına bu şamil olunmur, bəzi məmurlarına şamil olunmur ki, bu çətinliyi bizi üçün yaradır. Hələ indiyə ki, mən görməmişəm ki, bir devlət məmuru bir mənim xəbərdar olsun ki, necə yaşayırsan, təksən. Dəfələrlə də müraciətimi eləmişəm, dəfələrlə. Mənə deyildi ki, siz düşün işıq idarəsinə, köməkli eləyəcəm. Getdim, mənə dedilər, get verir məhkəməyə. Dedim, əgər mənim məhkəmə yolu imkanım varsa, ərzə yazmağa və yaxud ora gedib qəbul olmağa, hər bu kətdən gələndə gördünüz də kəndin vəziyyətin yolu. Əgər dedim, mənim imkanım olsa, elə sizə ödəyərəm. Mən məhkəməyə niyə yönədilirsiniz ki? İmkanım olsa belə, yəni, mən cərəməmi ödəyərəm. Baxam, siz yəqin ki, bildirdiniz adət qurumlara durumunuz yaxşı deyil. Nə dedilər sizə? Heç nə, dəfələrlə mən şikayətmə eləmişəm. Hətta tamam xanımın qəbulunda dolmuşam və ərzə məktubumun cavabını istəmişəm. Deyiblər ki, yollamışıq və kimə yollamışsınız? Nağaraxana deyilən, orada nağaraxana var, o post yerləşir orada. Orada o bizə baxır, yəni bizim məşduqlarımızı gətirir. Ona zəng elədi, dedilər, elə bir şey yoxdur. Yəni olsa mütləqdir ki, sizə xəbərdarlıq eləyərik ki, sizin məşduğunuz var. Harada çatdıraq, kəndə gətirək və yaxud bəlkə Şamaxdasız, Şamaxda çatdıraq olsaydı, mən sizə çatdırardım. Yəni sonra elə oldu ki, üzbü özlə, hal-hazırda məşduq... Yəni, yazışısı da var telefonda, tamam xanımla mən əlaqədə olanda, üz görüşəndə söz, çox söz verildi. Amma halbuki heç birinə də bir əhəmiyyət olmadı, belə deyək. Gözümün ağı qarası bir dənə evladım. Bir il 6 aylıq göndərmişdim. İndən belə cənab prezidentimiz istəsə, 3 il, 5 il, yəni... Mən buna bir etiraz da eləmirəm, eləmərəm də. Yəni, vətənpərvər idiniz. Həmçinin ki, Allah bütün əsgərləri qorusun, Allah devlətimizi qorusun. Cənab prezidentimiz 40 gün ərzində torpaqlarımızı geri qaytardı. Əlbəttə ki, gözəl balalarımızın hünəri ilə yumruq, dəmir yumruğun hünəri ilə bizim torpaqlarımız geriyə qayıtdı. Biz həmi şəhid ailələrinə dərin təşəkkürümüzü bildiririk ki, yəni onların şəhididir, bu şəhidlər bizim də şəhidimizdir. Yəni biz də o hissi keçirdirik. Həmçinin orada döyüşdə iştirak eləyən balaları, yəni bizim balalarımızdır. Biz o hissi keçirmişik. Yenə də mən bunu prezidentimizə müraciət edirəm ki, bu vəziyyətlə məni bəzi məmurlar ki, belənçinə üzləşdirdilər sıxıntı vəziyyəti ilə. Yəni buna bir çarə. Buna bir çarə. Əsas bunu istəyirəm. Məsələ ilə bağlı video materialda da keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.